Kamfora spiritinin 5 faydası. Kamfora barədə illərdir təzadlı fikirlər deyilir. Kimi onun artıq bir işə yaramadığını bildirir, həkimlər çoxdandır təyin etmir. Kimi də ana nənələrindən görüb götürdükləri metodla gedir. Evdə həmişə kamfora olur. Bu kəskin qoxulu maddə Sovet illərində çox məşhur idi və əlbəttə ki, insan sağlamlığı üçün faydalı bir məhsul olaraq icad edilib. Elə indi də istehsal olunur. Medsinas kamforanın təsirini və faydalarını təqdim edir. Qrip zamanı bu spirtdə tənzifi isladıb, boğa, sinəyə kompres qoyub, üzərindən selofan ilə sarıyıb, yarım saat saxlamaq lazımdır. Oynaq ağrılarında menavazinlə qarışdırıb, oynaqlara çəkib, isti şarfla sarınır. Kosmetoloji olaraq sızanaqlara pambığın ucunda kamfora çəkib qurutmaq olar. Kamforanı daxilə qəbul etmək olmaz, amma bir neçə fakt var ki, bir stəkan suya 3-4 damcı qatmaqla müəyyən xəstəliklərdə qəbul ediblər. Məsələn, Rusiya hərbi həkimlərindən biri ayağında şiş olan xəstəsinə bu metodu tövsiyə edib. 75 yaşlı həkim özü də kamforanı səhərlər bir stəkan suya 3 damcı olmaqla qarışdırıb içdiyini bildirib. Həmin pasiyent 2 həftə bu metodu edib və ayağındakı şiş çəkilib. Yerində kiçik ləkə əmələ gəlib. Daha sonra hər gün cəmi bir dəfə səhərlər bir stəkan suda 3-4 damcı kamfora içməklə onun ağciyərlərində olan yanma və qıcıqlanma hissi də aradan qalxıb. Amma diqqətli olmaq lazımdır ki, kamforanın daxilə qəbulu hər insana olmaz. Sonda sağlamlığınıza faydalı, bilmədiyiniz məlumatlarla zəngin videolarımızın davamlı olması üçün videonu bəyənməyi, kanalımıza abunə olub bildirimləri açmağı unutmayın.